İstanbul'da en büyük ədliyyə saraylarından biri olan Çağlayan'da xain bir terör hücumu oldu. Deməli, Türkiye'nin hüquq mühafizə organlarının ilkin araştırması nəticəsində belə məlum oldu ki, PKK'nın başka bir qanadı olan DHKC qruplaşması tərəfindən ədliyyə sarayına hücum oldu və hücum nəticəsində bir vətəndaş olmaqla 6 nəfər, o cümlədən 3 polis olmaqla ümumilikdə 7 nəfər ağır yaralanıbdı. Bir vətəndaş da həyatını itirdi təəssüf ki. Bu hadisəni törədən həmin məqamda bu hadisəni törədən 2 nəfər terrorçu təhlükəsizlik xidmətinin əməkdaşları tərəfindən zərərsizləşdirildi yerindəcə. Ancaq istintaq tədbirləri məhz hadisənin baş verdiyi saatdan etibarən start götürdü. Bununla bağlı Türkiyənin Ədliyyə Naziri Yılmaz Tunç da açıqlama verdi. Yeri gəlmişkən Türkiyə Prezidenti Recep Tayyip Erdoğan da İstanbul'da Çağlayan Ədliyyə Sarayına edilən terror hücumu ilə bağlı ilkin açıqlamasında Türkiyənin bu kimi terrorla, bu kimi təzyiq vasitəsi kimi davranılmasının heç bir nəticə verməyəcəyini, heç bir fayda verməyəcəyini qeyd etdi. Bundan başqa bildiyiniz kimi ötən günlərdə Türkiyədə bir neçə ardıcıl terror hücumları olmuşdu. Məsələn, Santa Maria kilsəsində olan terror hücumu kimi. Bəli. Ekspertlər bu terror hücumunu da bundan əvvəlki aktlar kimi eyni şəbəkədən yaxud birbirine yaxın olan terrorçu qruplaşmalar tərəfindən törədildiyi ehtimalına böyük üstünlük verir. Hazırda Türkiyə istintaqı tərəfindən bir neçə cinayət işi açılıbdır. İlkin əməliyyatlar nəticəsində 34 nəfər şəxs şübhəli qismində saxlanılıbdır.